Son günler Rusya bütün sərhədləri keçərək öz əsl simasını göstərməkdə davam edir. Bu yöndə artıq Rusiyalı politoloqların da dili açılıb. Onlar da hədsizlik nümayiş etdirməkdə mənsub olduqları iqtidardan heç də geri qalmaq niyyətində deyirlər. Belə ki, Ermənistanla Azərbaycan arasında Qarabağ münaqişəsinin çözülməsi üçün aparılan danışıqlara güya vasitəçilik edən Rusiya, sən demə Qarabağı, əzəli Rusiya torpağı hesab edilmiş. News Armeniyanın müxbirinə müsahibəsində Rusiyalı politoloq Yaxın Şərq və Qafqaz problemləri üzrə ekspert Stanislav Tarasov görün nə deyir. 1813-cü ildə Rusiya Qarabağ xanlığının Rusiya imperiyasına daxil olması haqqında farslarla Gülüstan sülh müqaviləsi imzaladı. Belə olan təqdirdə bəs Rusiyanın Qarabağdan çıxması necə olacaq? Daha sonra Rusiyalı ekspert vurguluyor ki, həmin müvafiq fərmanda müddət barədə deyilir, əbədilik. 1783-cü ildə isə Rusiya Osmanlı İmperiyası ilə Qırım xanlığının Rusiya İmperiyasının tərkibinə daxil olması haqqında müqavilə imzaladı. Bəs 1813-cü il Gülüstan müqaviləsi ilə 1783-cü il Osmanlı İmperiyası ilə bağlanan müqavilənin fərqi nədir? Onlar bizim ərazilərimizdir. Biz orada 10 minlərlə can verdik. Necə bilirsiniz? Sadəcə ərazilərimizi biz kiməsə vermək fikrindəyik. Lenin getdi, Stalin də getdi. İndi yoldaş Putin var. Tezliklə Rus imperializmi real olacaq. Bu çar avtokratiyası deyil, Sovet İttifaqı da deyil. Burada milli maraqlar və məqsədə uyğunluq məsələsi var. Gəlirlidir, əməkdaşlıq edirik. Gəlirli deyil, əməkdaşlıq etmirik, deyə Rusiyalı politoloq sərsəmləyib.